Salam əziz şagirdlər, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən 143-cü səhifəni açırsınız. Bu səhifədə ədədin faizinin hesablanması haqqında danışacağıq. Ədədin faizini nə cür tapa bilərik? Bunu öyrənəcəyik. Gəlin öyrənək. Ədədin faizinin tapılması qaydası. 1. 50-nin 12 faizini tapaq. Görək, 50-nin 12 faizini tapmaq nə deməkdir? Yazılıb ki, 50-nin 12 faizini tapmaq onun %12 hissəsini tapmaq deməkdir. %12-ni hardan tapdılar? Biz bunu keçən dərsdə öyrənmişik. Ümumiyyətcə, biz bilirik ki, məsələn, 5% nə deməkdir? 5% %5 deməkdir. 10% nə deməkdir? %10 deməkdir. Bunlar haqqında danışmışıq. Bəs 12% nə deməkdir? 12% də %12 deməkdir. Deməli, bir ədədin 12%-nin tapılması onun %12 hissəsinin tapılması deməkdir. 50-nin 12%-ni tapmaq onun %12 hissəsini tapmaq deməkdir. 50-nin %12 hissəsini tapmaq üçün biz nə edəcəyik? Ədədin hissəsinin tapılması qaydasından istifadə edəcəyik. Ədədin hissəsini tapanda nə edirik? Ədədin hissəsini tapanda ədədi hissə göstərən kəsrin məxrəcinə bölüb surətinə vururuq. Deməli, biz 50-nin 12%-ni tapmaq üçün tez 12%-i çevirdik kəsrə. Dedik ki, %12 deməkdir. 12% %12 deməkdir. 50-nin 12%-ni tapmaq onun %12 hissəsini tapmaq deməkdir. 50-nin %12 hissəsini tapmaq üçün nə edəcəyik? 50-ni hissə göstərən kəsrin məxrəcinə bölüb, yəni 100-ə bölüb surətinə, yəni 12-yə vuracağıq. Bu da bərabərdir. 50-ni 100-ə böldükdə edir 0,5. 0,5-i də 12-yə vurduqda edir 6. Deməli, 50-nin 12%-i 50-nin 12%-i 6-ya bərabərdir. Bunu bu cür də edə bilərik və yaxud belə də edə bilərik. 50-ni hissə göstərən kəsrin birinci surətinə vurarıq. Baxın, burada surətinə vurmuşuq da. Birinci vurmanı yerinə yetirərik. Vuraraq surətə. Daha sonra məxrəcə bölərik. Fərqi yoxdur. 50-ni 12-yə vurduq da edir 600. Bölsək 100-ə. Edəcək 6. Deməli, 50-nin 12%-i 6-ya bərabərdir. Yəni, 50-nin %12 hissəsi 6-ya bərabərdir. Davam edək. Deyir ki, 50-nin 12%-ni tapmaq onun %12 hissəsini tapmaq deməkdir. Biz artıq %12-nin hardan gəldiyini, hardan burada yazıldığını öyrəndik. 50-ni 100-ə bölürük, məxrəcə bölürük 0,5 və 0,5-i surətə vururuq, 12-yə vururuq, edir 6. Niyə məxrəcə bölüb surətə vurdular? Çünki biz öyrənmişik ki, ədədin hissəsini tapanda ədədi hissə göstərən kəsrin məxrəcinə bölüb surətinə vurmaq lazımdır. Davam edək. Ədədin verilən faizini tapmaq üçün onu 100-ə bölüb faizi göstərən ədədə vurmaq lazımdır. Burada da belə bir qayda çıxır ki, ədədin verilən faizini tapmaq üçün ədədi, yəni verilən ədədi 100-ə bölürük, baxın, 100-ə bölürük və faiz göstərən ədədə vururuq. Yaxşı mı? Baxaq ikinciyə. Yazılıb ki, 44-ün 9%-ni tapın. Biz artıq öyrənmişik ki, sizinlə ədədin faizini tapanda nə edirik? Ədədin faizini tapanda ədədi, yəni 44-ü 100-ə bölüb faiz göstərən ədədə, yəni 9-a vururuq. Niyə 100-ə bölüb 9-a vurduq? Çünki biz bilirik ki, 9% %9 deməkdir. Və ədədin, yəni 44-ün %9 hissəsini tapanda nə edirik? Ədədi məxrəcə, yəni 100-ə bölüb, baxın, böldük, surətə vururuq. Ona görə birbaşa qayda çıxarıblar ki, ədədin verilən faizini tapmaq üçün onu 100-ə bölüb, 100-ə bölüb, faizi göstərən ədədə, faizi göstərən ədədə vururuq. Biz də eynisini etdik. Bu da bərabərdir. 44-ü 100-ə böldükdə edir 0,44. Bunu da 9-a vursaq, yəni faiz göstərən ədədə vursaq, eləyəcək 3,96. Ədədin faizinin tapılmasını sizinlə bərabər öyrəndik. İndi isə keçək tapşırıqları. Tapşırıqlar əsasında daha mükəmməl səviyyədə öyrənəcəyik. Başlayaq. Baxırıq birinci çalışmaya, birinci tapşırıqa. Deyir ki, ədədlərin tələb olunan faizlərini tapın. Tapaq. 1. 90-ın 45%-ni tapın. Biz də bilirik ki, ədədin faizini tapanda ədədi, yəni 90-ı 100-ə bölüb faiz göstərən ədədə vururuq.
Ve biz artık bilirik ki ne için 100'e böldük? 45'e vurduk. Çünkü 45% %45 demektir. Ve biz 90'ın %45 hissəsini tapırıqsa, deməli 90'ı məxrəcə, yəni 100'ə bölüb, surətə, yəni 45'e vurmalıyıq. Bunu da yadımızda saxlayırıq. Hər dəfə də deyirəm ki, yadımızda qalsın. Silim lövhəni. Aha. Yadımızda qaldı. Deməli, 90'ın 45%-ni tapmaq üçün 90'ı 100'ə bölüb 45'ə vururuq. Bu da bərabərdir. 90'ı 100'ə böldükdə %2 dənə 0 olduğu üçün virgül 2 addım sola keçəcək. Virgül buradadır. 2 addım sola keçsin. 1, 2 olacaq 0'tan. Baxın, burada olacaq virgül 0'tan. Deməli, %90 olacaq. 0'tan %90 olduqdan sonra isə biz də bilirik ki, kəsir hissənin, baxın, bu kəsir hissənin sonundakı 0 bizə lazım olmayacaq. Siləcəyik, qalacaq 0.9, düzdür mü? Yaxşı. Deməli, 90'ı 100'ə böldük, elə də 0.9, vururuq 45'ə. Virgül nəzərə almadan vurma əməlini yerinə yetiririk. Yəni, 9'u 45'ə vururuq. 9'u da 45'ə vursaq, eləyəcək 405. Virgüldən sonra bir dənə rəqəm var. Deməli, tapdığım ədəddə də, tapdığım cavabda da virgüldən sonra bir dənə rəqəm olmalıdır. Sayaq 1. Cavab oldu 40 tam 10'da 5. Yəni 90'ın 45%-i 40 tam 10'da 5'ə bərabərdir. Keçək ikinciyə. 85'in 15%-ini tapın. Ədədin 15%-ini tapırıq. Ədədin 15%-ini tapırıqsa, ədədi, yəni 85'i 100'ə bölüb, çünki biz bilirik ki, ədədin faizini tapanda ədədi 100'ə bölüb, faiz göstərən ədədə vurmalıyıq. Yəni 15'ə vurmalıyıq. Vuraq. 85'i 100'ə böldük dedəcək nə? %2 dənə 0 var. 2 dənə 0 olduğu üçün virgül 2 addım sola keçəcək. Çünki biz bilirik ki, 100'ə bölmə, 10'a bölmə, 1000'ə bölmə zamanı və s. bölmə zamanı virgül sıfırların sayı qədər sola keçir. 2 addım sola keçsin. 1, 2 olacaq burada. Yəni 0'dan %85 olacaq. Vur 15. Virgül nəzərə almadan vurma əməlini yerinə yetirək. 85'i 15'ə vurduq da edəcək. Deməli, 1275 və virgüldən sonra 2 rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra 2 dənə rəqəm olmalıdır. Sayaq 1, 2 virgülümüzü çəkdik, yazdıq. 12 tam %75 alındı. 85-in 15%-i 12 tam %75-ə bərabərdir. Baxırıq üçüncüyə. 34'ün 8%-ni tapırıq. 34'ün 8%-ni tapmaq üçün, yəni ədədin faizini tapmaq üçün ədədi, yəni 34'ü 100'ə bölüb faiz göstərən ədədə, yəni 8'ə vuracağıq. 34'ü 100'ə böldük də eləyəcək 0'tan %34 vur 8. Virgül nəzərə almadan vurma əməlini yerinə yetiririk. 34'ü 8'ə vursaq, baxın 30'u 8'ə vuracağım. Edəcək 240, 4'ü 8'ə vuracağım. 32, 240'ın nösünə 32 gələcəm. Edəcək 272. Virgüldən sonra 2 rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalıdır. Sayaq 1, 2 cavab oldu. 2 tam %72. Yəni 34'ün 8%-i 2 tam %72'ye bərabərdir. Keçək 4-cüyə. 86'nın 20%-ni tapın. Ədədin faizini tapanda ədədi, yəni 86'nı 100'ə bölüb, faiz göstərən ədədə, yəni 20'yə vururuq. Bu da bərabərdə 86'nı 100'ə böldükdə virgül sıfırların sayı qədər sola keçəcək. Virgül burada da 2 addım sola keçsin. 1, 2 olacaq 0'dan %86 vur 20. Virgül nəzərə almadan vurma əməlini yerinə yetiririk. Yəni 86'ını vururuq 20'yə. 86'ını da 20'yə vurduqda edəcək 1720. Virgüldən sonra 2 rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalıdır. Sayaq 1, 2 virgülümüzü yazdıq. 17 tam %20 oldu. Və yaxud biz bilirik ki, kəsir hissənin sonundakı 0 bizə lazım deyil deyib silirik, sildik. Cavabımız oldu 17 tam 10'da 2. Keçək 5-ciyə. Nə deyir 5-də? 125'in 40%-ni tapın. Ədədin faizinin tapılması verilir. Ədədin faizini tapanda ədədi, yəni 125'i 100'ə bölüb
Faiz göstərən ədədə, yəni 40-a vurmalıyıq. Bu da bərabərdir. 125-i 100-ə böldüyümüz zaman, virgül, sıfırların sayı qədər sola keçəcək. Virgül buradadır. 2 adım sola keçsə, 1, 2 olacaq. 1 tam, %25 vur 40. Virgül nəzərə almadan vurmanı yerinə yetiririk. 125-i vururuq 40-a. 125-i də 40-a vursaq, deməli, eləyəcək 5000 və baxırıq, virgüldən sonra 2 rəqəm var. Virgüldən sonra 2 rəqəm varsa, deməli tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalıdır. Sayaq 1, 2 virgülümüzü yazdıq. Kəsilsənin sonundakı sıfırlar bizə lazım deyil deyib silirik. Cavab oldu 50, yəni 125-in 40%-i 50-yə bərabərdir. Keçirik 6-cıya. 47-nin 35%-ini tapaq. Ədədin faizini tapanda ədədi, yəni 47-ni 100-ə bölüb faiz göstərən ədədə, yəni 35-ə vurmalıyıq. 47-ni 100-ə bölsək edəcək 0-dan %47 vur 35. Virgül nəzərə almadan vurmanı yerinə yetirək, yəni 47-ni 35-ə vuraq. Gəlin vuraq. 7 dəfə 5 35 5 yazıram, 3 yadda. 4 dəfə 5 20, üstünə də 3 gəldim 23. 3 dəfə 7 21, 1 yazıram, 2 yadda. 3 dəfə 4 12, üstünə 2 gəldim 14. Toplayırıq 5 4 6 1. Cavab oldu 1645. Yazaq. Baxaq, onluq kəsirə virgüldən sonra 2 rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalıdır. Sayaq 1, 2 virgülümüzü yazdıq. 16 tam %45 oldu cavab. Yəni 47-nin 35%-i 16 tam %45-ə bərabərdir. Birinci tapşırığın izahı bitdi. Hər dəfə də qaydanı təkrar edirəm ki, yadınızda qalsın və qaydanı əgər yadımızda saxlasaq, mahiyyətini başa düşsək, faizi çox rahatlıqla tapa bilərik. Davam edək. İkinci tapşırıq, ikinci çalışma. Deyir ki, cədvəldə mağazadakı kişi geyimlərinin ucuzlaşma faizləri verilmişdir. Bir dənə cədvəl var və bu mağazada kişi geyimlər, baxın, malın adı yazılıb burada, kişi geyimləri və onların ucuzlaşma faizi verilib, aydındır. Malların ucuzlaşmadan sonraki qiymətini iki üsulla tapa bilərsiniz. Deməli, malların ucuzlaşmadan sonraki qiymətini iki üsulla tapmaq olar. Görək, hansı üsullardır? Birinci üsul, ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapmaq və əvvəlki qiymətdən çıxmaqla. Deməli, deyir, ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapmaq və əvvəlki qiymətdən çıxmaqla. Məsələn, deyirəm ki, bir dənə, məsələn, deyirəm, papaq 20 manatdır. Bu papaq 5% endirimlə satılır. Yəni 5% ucuzlaşdırılır, daha sonra satılır. Baxın, deyir ki, ucuzlaşma faizinin neçə manata bərabər olduğunu. Bu cümlə nə deməkdir? Yəni deyir ki, ucuzlaşma faizi nədirsə, onun neçə manat olduğunu tapıb, aldığın cavabı papağın ilkin qiymətindən, geyimin ilkin qiymətindən çıxarıq və papağın, yəni geyimin sonrakı qiymətini taparıq. Birinci üsul budur. Deməli, mən deyirəm ki, papağın qiyməti 20 manatdır. Amma 5% ucuzlaşdırılır. Baxın, bu faiz göstəricisi nədir? Ucuzlaşmanı göstərən faiz nədirsə, onu pulla taparam. Görək, bu 5% neçə manat deməkdir? Yəni, nə qədər, neçə manat ucuzlaşır? Bunu tapmaq üçün nə edirik? 20 manatın 5%-ini taparam. 20 manatın 5%-ini taparkən 20-ni 100-ə bölüb faiz göstərən ədədə vurarıq. Yəni, 5-ə vurarıq. 100-ə bölürük. Aha. Bu da bərabərdir. 20-ni 100-ə bölsək, eləyəcək 0,2. 0,2-ni də 5-ə vursaq, virgül nəzərə almadan vurmanı yerinə yetirik. 2-ni 5-ə vururuq. 10. Virgüldən sonra bir dənə rəqəm var. Baxın, virgüldən sonra bir dənə rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra bir dənə rəqəm olmalıdır. Bir dənə rəqəm oldu. Cavab oldu nə?
Kəsr hissənin sonundakı sıfır da bizə lazım deyil deyib silirik. Cavab oldu 1 manat. Yəni ki, 5% ucuzlaşma nə deməkdir? 1 manat deməkdir. Biz tapdıq ki, deyiblər ki, papağın qiyməti 20 manatdır. 5% ucuzlaşdırılır, daha sonra satılır deyil. Biz də tapdıq ki, bu 5%, yəni ucuzlaşmanı göstərən faiz neçə manat deməkdir? Birinci bunu tapdıq. 1 manat deməkdir. Yaxşı, 1 manat ucuzlaşandan sonra papağın qiyməti nə qədər olur? 20-dən 1 manata çıxacağım, eləyəcək 19 manat. Deməli, baxın bura, birinci üsulu mən sizə izah elədim. Ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapmaq. Bu birinci addımda tapdıq ki, 1 manata bərabərdir. 5% ucuzlaşıbsa bu 1 manat deməkdir. Və əvvəlki qiymətdən çıxmaq. Biz də əvvəlki qiymətdən nə edək? O 1 manata çıxdıq. Bitti. Birinci üsul budur. Ucuzlaşma faizini göstərən ucuzlaşma faizini deməli göstərən nədədir? Yəni ucuzlaşma faizini neçə manata bərabər olduğunu birinci tapırsınız. 5% nə deməkdir? Neçə manat deməkdir? Bunu tapdıq. 5% olmasın, 10% olsun. 20 manat 10% ucuzlaşıbsa 10% nə deməkdir? Neçə manat deməkdir? Bunu tapmalısınız. Yəni 20-nin 10%-ni birinci tapmalısınız. Sonra tapdığınız cavabı əvvəlki cavabdan, yəni əvvəlki qiymətdən çıxmalısınız ki, yeni qiyməti tapa biləsiniz. Bu aydın oldu yəqin ki. Keçək indi ikinci üsula. İkinci üsul bizə nə deyir? Mən hələ mövzunu sizə izah edirəm. Üsulları izah edirəm ki, daha sonra tapşırıqları rahat şəkildə yaza bilək. İkinci üsul nə deyir? İkinci üsul deyir ki, 100%-dən ucuzlaşma faizinə çıxmaq və bu faizə uyğun qiyməti tapmaqla. Bu nə demək? Biz dedik ki, papağın qiyməti 20 manatdır və o 5% nə olub? Ucuzlaşdırılıb. Düzdür? Birinci üsulda bu ucuzlaşmanı göstərən faiz ki, yoxdur, onu manata çevirdik. Yəni, daha doğrusu belə deyək ki, onu manatla ifadə etdik ki, yəni 20 manatın 5% nə deməkdir? Birinci bunu tapdıq, sonra manatı 20-dən çıxdıq. Yəni, tapdığımız bu 5% neçə manatdırsa, onu əvvəlki qiymətdən çıxdıq və yeni qiyməti tapdıq. Bu birinci üsul. Amma ikinci üsul deyir ki, 100%-dən ucuzlaşma faizinə çıxmaq. Nə deməkdir? Bunun mahiyyəti nə deməkdir? Baxın, deyir ki, papağın qiyməti 20 manatdır. 20 manat nə deməkdir? Bütövdür də tamdır. Yəni 100%-dir. Deyir ki, bu 5% ucuzlaşdırılıb. Yəni 100% idi, 5% ucuzlaşıb. 5% yəni nə olub? Çıxılıb da 100%-dən 5% çıxaram. Qalar nə? Qalar 95%. Deməli, papaq əvvəl 100%-ə satılırdısa, 5% ucuzlaşdıqdan sonra 95%-ə satılıb. Yaxşı? Yaxşı, bəs bu 20 manatın 95%-i nədir? Yəni, 95%-ə satılıbsa, bu 95% nə qədər məbləği göstərir? Mən bunu taparam. Yəni, indi hazırda satılan qiymətini taparam. Bir də deyirəm, 100%-dən ucuzlaşma faizini çıxırıq. 100%-ə satılırdı, 20 manatla 100%-ə satılırdı. 5% ucuzlaşdıqdan sonra 95%-ə satıldı. Bəs 95% nədir? 95% neçə manatdır? Bu səbəbdən 20-nin 95%-ini tapmalıyıq. Yəni 20-ni 100-ə bölüb 95-ə vurmalıyıq. 20-ni 100-ə böldük deyir 0,2. Vursaq 95-ə, virgül nəzərə almadan vurmanı yerinə yetiririk. 2-ni vururuq 95-ə, 2-ni vuranda 90-a eləyir 180, 2-ni vursaq 5-ə 10, 180 ilə 10 toplasaq 190 eləyir. Deməli, 2-ni 95-ə vurduq da eləyir 190. Virgüldən sonra bir rəqəm var. Deməli, tapdığım cavabda virgüldən sonra bir rəqəm olmalıdır. Virgülümü yazdım. Kəsr hissənin sonundakı 0 bizə lazım deyil deyib sildim. Cavab oldu 19 manat. Deməli, hazırda satış qiyməti olub 19 manat. Yəni, ucuzlaşdıqdan sonra 19 manata satılıb. Deməli, neynədik? Ucuzlaşma faizini göstərən, yəni ucuzlaşma faizi nədirsə onu 100%-dən çıxdıq. Qaldı nə? Ucuzlaşdıqdan sonra neçə faizə satılıbsa o, yəni 95%-ə satılıb. Yaxşı, bəs 95% nə deməkdir? 20-nin 95%-ini tapdıq ki, 19 manat deməkdir. Yaxşı, iki üsulun ikisini öyrəndiyimizə görə artıq tapşırığa keçə bilərik. Bir, deyir ki, ucuzlaşmadan əvvəl köhnəyin qiyməti 20 manat, qalustukun qiyməti 10 manat, pencəyin qiyməti 80 manat və sviterin qiyməti 35 manat olarsa, bu qeymlərin hər birinin bir dənə alan satıcı, daha doğrusu alıcı üzr istəyirəm. Deməli, bu qeymlərin hər birindən bir dənə alan alıcı nə qədər pul ödəməlidir? Yaxşı.
Bize ne dedi? Dedi ki, ucuzlaşmadan evvel, baxın, ucuzlaşma burada gösterilib ki, artık mağazada köynəyə 15% indirim olub belə deyək. Gödəkçəyə 50%, qalustuka 5%, pencəyə 20%, sivitərə isə 25% indirim olub. Yəni 25% ucuzlaşıb. Bizə də deyir ki, ucuzlaşmadan əvvəl köynəyin qiyməti 20 manat idi. Qalustukun qiyməti 10 manat idi. Pencəyinki 80, sivitərinki isə 35 manat idi. Bu qeymlərin hər birindən bir dənə alan alıcı nə qədər pul ödəməlidir? Ucuzlaşmadan əvvəl qiymətləri buydu isə, deməli biz ucuzlaşdıqdan sonra qiymətləri nə olubsa onu tapmalıyıq ki, alıcı hər qeymə nə qədər pul verib bunu tapa bilək. Yaxşı, başlayaq. Birinci baxırıq nəyə? Köynəyə. Çünki köynək verilib. Köynək. Köynək deyir ki, qiyməti əvvəl 20 manat idi. Köynək neçə faiz ucuzlaşıb? 15% ucuzlaşıb. Yaxşı. Biz nə etməliyik? Birinci üsuldan istifadə edək və tapaq. Deyir ki, köynəyin əvvəlki qiyməti 20 manatdır. 15% ucuzlaşıb. 15% neçə manatdır? Birinci bunu tapacağıq. Bunu tapmaq üçün birinci üsuldan istifadə edirik. Baxın, ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapmaq. Yəni biz deyirik ki, 20 manat 15% ucuzlaşıb. Bu 15% neçə manatdır? Bunu tapmaq üçün 20-nin 15%-ni tapacağıq. 20-nin 15%-ni tapanda 20-ni 100-ə bölüb 15-ə vuracağıq. Bu da bərabər. 20-ni 100-ə böldükdə edir 0,2. Vursaq 15-ə. 2-ni 15-ə vuracaq 30 edəcək və virgüldən sonra bir dənə rəqəm var. Bir dənə rəqəm olduğu üçün tapdığım cavabda da bir dənə rəqəm olacaq virgüldən sonra 1. Kəs hissənin sonundakı 0 bizə lazım deyil deyib silirik. Cavabımız oldu 3 manat. Deməli, 3 manat nə olub? Ucuzlaşıb. Yaxşı, 3 manat ucuzlaşıb. Baxın, dediyini etdik. Ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapdıq. 15%, yəni 20-nin 15%-i 3 manat deməkdir, tapdıq. Və əvvəlki qiymətdən çıxmaq. Əvvəlki qiymət neçə idi? 20 manat. 20 manatdan 15%-i, yəni 3 manatı çıxırıq. Yəni 3 manat ucuzlaşıb, 3 manatı çıxırıq. Eləyəcək nə? 17 manat. Deməli, köynəyin hazırki qiyməti nədir? 17 manatdır. Köynəyin indiki qiyməti oldu 17 manat. Yazaq bura köynək. Yəni, alıcı köynəyə nə qədər pul verdi? 17 manat verdi. Aydındır. İndi keçək növbətiyə. Qalstukun əvvəlki qiyməti 10 manatdır. Qalstukun əvvəlki qiyməti 10 manat imiş, amma 5% ucuzlaşıb. Yaxşı. 5% neçə manatdır? Yəni, neçə manat ucuzlaşıb? Bunu tapacaq. 10-un, yəni 10 manatın 5%-ini tapacaq. Bunun üçün 10-u 100-ə bölüb 5-ə vurmalıyıq. 10-u 100-ə böldükdə edir 0,1. Vursaq 5-ə eləyəcək 0,5. Birbaşa yazıram. Baxın, virgülü nəzərə almadan 1-i 5-ə vuracaq. Eləyəcək 5. Virgüldən sonra bir dənə, baxın, belə olacaq da. Yazım ən yaxşısı. Göstərim sizə. Deməli, 0,1-i vururuq 5-ə, virgül nəzərə almadan vurmanı yerinə yetiririk. 1-i 5-ə vursaq 5 edir. Virgüldən sonra bir dənə rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra bir dənə rəqəm olmalı. Sayırıq. 1 virgülümüzü yazdıq. Tam isə boşlar, o da 0 əlavə edirik. 0,5 manat oldu. Bu nəyi göstərir? Bu qalustuku göstərir. Belə yazdım, biləcək. Yaxşı. Deməli, daha doğrusu bu nəyi göstərir? Bir dəqiqə. Bu ucuzlaşmanı göstərir. Qalstukun yeni qiymətini göstərmir. Bəli. Baxın, dedi ki, qalstukun qiyməti 10 manatdır və 5% endirim olub. 5% ucuzlaşıb. Biz tapdıq ki, bu 5% neçə manat deməkmiş? 5%-in neçə manat olduğunu tapmaq üçün onun, yəni 10 manatın 5%-ini tapdıq. 10 manatın 5%-ini tapanda onu 100-ə bölüb 5-ə vururuq. Eləyir 0,5 manat. 5% ucuzlaşma 0,5 manat ucuzlaşma deməkdir. Yaxşı. Yəni ucuzlaşma faizinin neçə manat olduğunu tapdıq. Bunu əvvəlki qiymətdən çıxaq. Yəni 10 manatdan 0,5-i çıxaq. Eləyəcək 9,5 manat. Deməli, hazırda qalustuk neçəyədir? Qalustuk, deməli, 9,5 manatdır. Alıcı, yəni qalustuk alanda 9,5 manat verəcək. Keçək növbətiyə. Növbəti nədir? Pencək. Pencəyin qiyməti, əvvəlki qiyməti 80 manatdır. Pencək 20% ucuzlaşıb.
ucuzlaşma faizinin neçə manat olduğunu tapaq. Yəni 20% neçə manatdır? 80 manat idi. 20% ucuzlaşıb. 80-in 20%-ni taparam ki görək bu 20% neçə manatdır? 80-in 20%-ni tapmaq üçün 80-i 100-ə bölüb 20-yə vurmalıyam. 80-i 100-ə böldükdə edəcək 0,8. Vursam 20-yə görək neçə eləyəcək? 8-i, yəni virgül nəzərə almadan 8-i 20-yə vuracaq, eləyəcək 160. Və virgüldən sonra bir rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra bir rəqəm olmalıdır. Sayaq 1. Kəsirisənin sondakı 0 bizə lazım deyil deyib silirik. Cavab oldu 16 manat. Yəni 20% ucuzlaşma. Baxın 80 manat idi. 20% ucuzlaşdı. 20% ucuzlaşma 16 manat ucuzlaşma deməkdir. Deməli əvvəlki qiymət 80 manat idi. 16 manat ucuzlaşdı. Yeni qiymət nə oldu? Bunu tapmaq üçün əvvəlki qiymətdən çıxacağıq ucuzlaşmanı göstərən qiyməti. Yəni 16-nı. Bu da eləyəcək nə? Eləyəcək 64 manat. Bu da oldu pencəyin yeni qiyməti. Pencək yazaq da. Pencə yazıram, başa düşəcəksiniz. Yaxşı. Bu da bitdi. Keçək növbətiyə. Sviterin qiyməti 35 manat idi. Sviter nə qədər ucuzlaşıb? 25% ucuzlaşıb. Ucuzlaşma faizinin neçə manata bərabər olduğunu tapmalıyıq. 35% Daha doğrusu qiyməti, sviterin qiyməti 35 manat idi. 25% ucuzlaşdı. 35 manat idi, 25% ucuzlaşdı. 25% neçə manatdır? Bunu tapmaq üçün 35 manatın 25%-ni tapmalıyıq. 35-in 25%-ni tapmaq üçün 35-i 100-ə bölüb 25-ə vurmalıyıq. 35-i 100-ə böldük deyir 0,35 və... Deməli 35-i 100-ə bölüb 25-ə vurmalıyıq. 35-i 100-ə böldükdə 0,35 edir və vursaq 25-ə neçə eləyəcək? Deməli virgül nəzərə almadan vurmanı yerinə yetiririk. 35-i vururuq 25-ə. Eləyəcək 875. Virgüldən sonra 2 rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalıdır. Sayaq 1, 2. Cavab oldu 8,75. Yəni bu nə deməkdir? 35 manat idi qiymət, 25% ucuzlaşdı və oldu, yəni 25%-in neçə manat olduğunu tapdıq, elədi 8,75. Deməli 25% ucuzlaşma, 8,75 manat ucuzlaşma deməkdir. 35 manatdan çıxacağıq nə qədər ucuzlaşıbsa onu, yəni 8,75-i eləyəcək nə? 26,25 manat. Deməli, bu da oldu. Sviterin, svit yazıram, başa düşəcək. Aha, sviterin yeni qiyməti. Aydındır. İndi alıcı gedib özünə köynək alsa 17 manat verəcək, qalustuk alsa 9,5 manat verəcək, pencək alsa 64 manat verəcək, sviter alsa 26,25 manat pul verəcək. Cəmi nə qədər pul verəcək? Gəlin bununla tapaq. 17 manat üstə gəl, 9,5 manat üstə gəl, 64 manat üstə gəl, 26,25 manat. Bu da bərabərdir nəyə? Toplayırıq heç nə. Gəlin toplayaq. Bir toplamanı yəqin ki artıq hamımız bilirik. 17 üstə gəl 9,5 üstə gəl 64 bilirik də. Tam-tamın altında yazılır və üstə gəl 26,25 toplayaq. Kəsirisədəki rəqəm sayını bərabərləşdirək. Bura 0 yazırıq, bir dənə 0. Burada bir dənə 0 yazırıq, bura 2 dənə 0 yazdıq. Bərabərləş, toplayaq. 0,005. 0,5 elədi 5. 5-in üstünə 2 elədi 7. Virgül yazıram, tam hissəyə keçirəm. 7-in üstünə 9 gələndə edir 16. 16-ın üstünə 4 gələndə edir 20. 20-in üstünə 6 gələndə 26. 6 yazıram 2 yadda. 1-in üstünə 6 gəlirəm 7. 7-in üstünə 2 gəlirəm 9. 9-un üstünə 2 gəlirəm edir 11. Cavab oldu 116 tam.
%75 manat. Yəni hər birinə ayrılıqda 17 manat, 9,5 manat, 64 manat və 26,25 manat verəcək və ümumilikdə nə qədər pul verəcək? 116,75 manat pul verəcək. Baxaq görək düzmü toplamışam? Düzdür. 16, 20, 26, 1 yadda, 8, 9. Aha, düzdür. Belə. Bitti. Bu oldu. Birinci üsul. İndi keçək ikinci üsulla izah edeyim bunu sizə. 143-cü səhifə. Baxırıq, deməli, tapşırıq 2-yə. Tapşırıq 2-nin birincisini ikinci üsulla izah edəcəm sizə. Deməli, birinci üsulu artıq bildik. Hər birini ayrı-ayrılıqda tapdıq, göstərdik sizə. Keçək indi ikinci üsula. İkinci üsul nədir? Deyir, 100%-dən ucuzlaşma faizini çıxmaq və bu faizdə uyğun qiyməti tapmaq. Başlayaq. Deyir ki, ucuzlaşmadan əvvəl köynəyin qiyməti 20 manat idi. Ucuzlaşmadan əvvəl 20 manat idi. Nə qədər ucuzlaşıb? Baxaq. Köynək 15% ucuzlaşıb. Baxın. Ucuzlaşmadan əvvəl 20 manat idi. 20 manat nə deməkdir? Yəni 100%. Düzdürmü? Daha sonra başa düşürəm ki, 15% ucuzlaşıb. 100% nə satılırdı? 15% ucuzlaşıb. Deməli, biz nə edəcəyik? 100%-dən çıxacağıq 15%-i. Eləyəcək nə? Eləyəcək 85%. Deməli, baxın, 15% ucuzlaşdıqdan sonra 85%-ə satılıb. Yaxşı, yaxşı, biz tapacaq ki, bu 20 manatın 85%-i neçə manatdır? 20-nin də 85%-ini tapmaq üçün nə etməliyik? 20-ni 100-ə bölüb 85-ə vurmalıyıq. Baxın, bu cür edərək birbaşa qiyməti tapacaq. Birbaşa satış qiymətini tapacaq. Çünki biz artıq nə etdik? Deməli, 100%-dən ucuzlaşma faizini çıxdıq. Geridə nə qaldı? Hazırda neçə faizə satılıb? O qaldı. Yəni, 85%-ə satılıb da 20-nin 85%-nə satılıb, onu tapdıq. 20-ni də 100-ə böldükdə edir 0,2. 0,2-ni də 85-ə vursaq, deməli, vergül nəzərə almadan vurmanı yerinə yetiririk. Yəni, 2-ni vururuq 85-ə edəcək 170. Bu da nə deməkdir? Vergüldən sonra bir dənə rəqəm var. Deməli, tapdığım cavabda da vergüldən sonra bir dənə rəqəm olmalı. Sayaq 1. Kəsirsənin sondakı 0 bizə lazım deyil. Cavab oldu 17 manat. Gördünüzmü? Eynən bayaqki kimi oldu. Birbaşa qiyməti tapdıq ki, yəni hazırda 17 manata satılır. Köynəyə pul versə alıcı 17 manat verəcək. Keçək növbətiyə qalustukun qiyməti. Qalustukun qiyməti 10 manat idi. Nə qədər ucuzlaşıb? 5% ucuzlaşıb. Deməli 10 manat 100% idi. 5% ucuzlaşıbsa 100%-dən çıxacam 5%-i, qalacaq 95%. Yəni 95%. Yəni deməli 10 manat 100% idi. 5% ucuzlaşdı, oldu 95%. Deməli 10 manatın 95%-nə satılıb artıq. Aydındırmı? Deməli 10 manatın 95%-ni tapsaq, onu 100-ə bölüb 95-ə vuracağıq. Onu 100-ə bölsək 0,1 edəcək. Vursaq 95-ə. Görək neçə eləyəcək? Deməli 0,1 vergül nəzər almadan vurmanı yerinə yetiririk. Yəni ki, biri vururuq 95-ə, biri də 95-ə vursaq edir 95. Vergüldən sonra bir rəqəm var. Deməli tapdığım cavabda da vergüldən sonra bir rəqəm olmalıdır. Gəlin sayaq 1. Cavab oldu 9,5. Keçək ikinciyə. Yəni bu qalustuk idi. Keçək ikinciyə hanım. Daha doğrusu üçüncüyə. Pencəyin qiyməti 80 manatdır. Pencə 20% ucuzlaşıb. Deməli 100% idi. 20% ucuzlaşıb. 100%-də 20%-i çıxırıq. Eləyir 80%. Deməli 80 manatın 80%-nə satılıb. Onda biz nəyə edəcəyik? 80 manatın 80%-ni tapacaq. 80-i 100-ə bölüb 80-ə. Yəni, faiz göstərinədə də vuracağıq. Bu da eləyəcəyinə 80-i 100-ə böldükdə edir 0,8. Vursaq 80-ə, vergül nəzərə almadan vuraq, 8-i 80-ə vursaq 640 edir. Vergüldən sonra bir rəqəm var. Tapdığım cavabda vergüldən sonra bir rəqəm olmalıdır. Sayıram 1, vergülümü yazdım. Kəsirsənin sondakı 0 bizə lazım deyil deyib sildim. Cavab oldu 64 manat. Deməli, pencək idi, baxın. Bəli, pencək 64 manata satılır. İndi isə keçirik sviterə. Sviterin qiyməti 35 manatdır. Ucuzlaşma olub 25%. Deməli 100%-ə satılırdı. 25% ucuzlaşma olub. 100%-dən çıxıram 25-i. 100%-dən də 25%-i çıxsaq neçə eləyəcək? Eləyəcək deməli 75%. Aha, bunu da tapdıq. 75% eləyəcək. Daha sonra nə edirik?
Sviterin kıymeti 35 manat idi. Yani 100%'den satılırdı. 25% indirim olduktan sonra 75% oldu. Yani ki 35'in 75%'ine satılıp 35'in 75%'ini tapmak için ne edecek? 35'i 100'e bölüp 75'e vuracağız. Bu da beraber de 35'i 100'e böldük dedir. 0'dan %35 vur 75. Ne edecek? 35'i 75'e vuracağız. Virgül nəzərə almadan kendim vurak. 5 dəfə 5 25 5 yazırım. 2 ya da 3 dəfə 5 15 üstünə də 2 gəldik 17. Davam edək. Yedi dəfə 5 35 5 yazıram. 3 yatda 7 dəfə 3 21 üstünə də 3 gəldi 24 toplayaq. 5 7-nin üstünə 5 12 2 yazıram. 1 yatda 1 üstə 4 5 üstünə də 1 gəldik. Düz dedim. Bir dakika 5, 7'nin üstüne 5, 12 yazıram. 1 yatta bəli. 5, 1'in üstüne 4 geldi. 5 üstüne 1 geldi. 6, 2'de olduğu kimi kalır. Deməli cevab oldu ne? 2625. Virgüldən sonra 2 rəqəm var. Tapdığım cevabda da virgüldən sonra 2 rəqəm olmalı. Sayaq 1, 2, 26'dan %25 oldu. Belə. Deməli, hər birinin qiymətini tapdıq. Yəni ki, 17 manatda satılacaq köynək. Daha sonra 9 tap 15 manata satılacak görək nədir bu? Qalstuk 64 manata satılacak. Deməli pencək və 26 tam %25 manata satılacak sviter. Bunların hamısını toplayırsınız, cəmi nə qədər pul verir, onu tapırsınız, bayaqları etdik bunu. Keçək növbəti tapşırığa. Yəni üçüncü, yox, ikinciyə. Hələ ikinci deyil. İkincinin ikincisinə baxırıq. Tamam, baxaq. İkinci tapşırığın ikincisinə baxırıq. Nə deyir? Deyir ki, gödəkçənin qiyməti 48 manat olarsa, 2 gödəkçə alan alıcı neçə manat pul verməlidir? Yazılı hesablamalar aparmadan cavabı birbaşa söyləmək mümkündür. Baxaq, deməli, gödəkçənin qiyməti 48 manat olarsa, 2 gödəkçə alan alıcı neçə manat pul verməlidir? Əvvəlcə gödəkçəni axtaraq, gödəkçəni tapdıq. Deməli, endirim olub 50%. 50% nə deməkdir? 100% tam bütöv deməkdir. 100%-in yarısı 50% deməkdir. Əgər gödəkçənin qiyməti 48 manat idisə, əvvəlki qiyməti 48 manat idisə, yəni 100% idisə, nə baş verib? 50% endirilib də, yəni yarısı qədər endirilib, ucuzlaşdırılıb. Yarısı qədər ucuzlaşdırılma nə deməkdir? 48-in yarısı qədər ucuzlaşdırılıb. Yəni ki, 48-in yarısı nədirsə ona düşüb də. Baxın, 100% tamdır, bütövdür. 100%-in yarısı 50%-dir, düzdür? Deməli, 48 manat 100% deməkdir, yəni 100%-ə satılıb. Amma başa düşürəm ki, 50% ucuzlaşıb. Yəni yarısı qədər ucuzlaşıb, yarısına düşüb. 48-i 2-yə böləcək, eləcək 24 manat. Deməli, 24 manata satılıb bir necə dənə gödəkçə. Əgər bir gödəkçə 24 manata satılıbsa, 2 gödəkçə neçəyə satılıb? 2 dənə 24, yəni 48 manata şifahi etdik. İndi isə yazılı edək. Deməli, gödəkçənin qiyməti 48 manat idi. Ucuzlaşma olub 50%, düzdür? 48 manat ucuzlaşdırılıb 50% qədər, düzdür mü? Biz bu 50%-in neçə manat olduğunu tapmalıyıq. 50%-in, yəni ucuzlaşma faizinin neçə manat olduğunu tapmaq üçün 48 manatın 50%-ni tapmalıyıq. 48-in 50%-ni tapmaq üçün 48-i 100-ə bölüb 50-yə vurmalıyıq. Bu da bərabərdir. 48-i 100-ə bölsəm 0-dan %48 edəcək. Vursam 50-yə görə neçə eləyəcək? Virgül nəzərə almadan vurmanı yerinə yetiririk. Yəni 48-i 50-yə vururuq. 48-də 50-yə vursaq, deməli, eləyəcək 2400. Virgüldən sonra 2 rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalı. Sayaq 1, 2, virgülü burada qoyduq. Kəsir hissənin sondakı sıfırlar bizə lazım deyil deyib silirik. Cavab oldu 24. Gördünüz mü? Deməli, 50% 48-in, yəni 50% endirilmə, ucuzlaşdırma 48-i yarısı deməkdir. Yəni 24 manata düşüb. 24 manat ucuzlaşıb, 24 manata düşüb. Yaxşı. İndi bizə deyir ki, başa düşdük ki, bir gödəkçə 24 manata satılır. Bəs 2 gödəkçə alan alıcı neçə manat ödəməlidir? Bir gödəkçə 24 manata satılırsa indi 2 gödəkçə 2 dənə 24 olar. 2-ni vuraraq 24-ə edər 48 manat pul. Yəni alıcı
2 dənə gödəkçə alsa 48 manat pul verməlidir. Əvvəl bir gödəkçə 48 manat idi, gördünüz mü? Amma ucuzlaşma olub, bir gödəkçənin qiyməti 24 manata düşüb və 2 gödəkçə alsa 48 manat verəcək. Bunu da tapdıq, keçək 3-ə. Üçə baxırıq. Üçüncü çalışmaya keçdik. Deyir ki, ədədlərin belə eləyək, yerimiz çox olsun. Aha. Ədədlərin tələb olunan faizlərini tapın. Uyğun tam hissə modelini çəkin. Gəlin baxaq, nümunə də veriblər bizə. 20-nin 75 faizini tapıblar. Deməli, tam hissə modelindən göstəriblər. 20-nin 75 faizi nə deməkdir? 75 faizi göstəriblər ki, %75 deməkdir. Sonra hər iki tərəfi ixtisar aparıblar. 25-ə. 75-i 25-ə bölüblər. 3 edib. 100-ü də 25-ə bölüblər. 4 edib. 4-də 3 alınıb. Bu nə deməkdir? Yəni ki, 4 bərabər hissədən ibarət olacaq. Məsələn, 20-də 4 bərabər hissədən ibarət olacaq. 100% də 4 bərabər hissədən ibarət olacaq. Bu nə deməkdir? Məncə, faiz göstəricisi də bura 100%-dir. 100-ü bölüblər 4-ə edib. 25, 25, 25, 25. Sonra nə ediblər? 20-ni də 4 hissəyə ayırıblar. 20-ni də 4 hissəyə ayırsaq, hər 25%-ə neçə düşəcək? Burada qeyd eləməyiblər, biz qeyd edək. 20-ni də 4-ə bölsək, edəcək 5. Hər 25%-ə 5 düşəcək. 5 düşəcək, 5 düşəcək, 5 düşəcək. Biz bu cür tapşırıqlar əvvəlki səhifələrdə işləmişik, öyrənmişik. Deməli, faiz göstəricisini də qeyd etdik, ədəd də qeyd etdik. İndi bizə nə deyir? Baxın, 4 hissəyə böldük. Həm faizi 4 hissəyə böldük, həm ədədi 4 hissəyə böldük. Başa düşdük ki, hər 25%-ə 5 düşür. Hər 25%-ə 5 düşür. Və bizə nəyi soruşur? 3 hissəni soruşur. 3 hissəni soruşduğu üçün, baxın, 3 dənə hissəni belə işarələyiblər. Hər hissə 5 deyil. 5, 5, 5. Ümumilikdə neçə eləyəcək? 15. Bu nə deməkdir? 75% deməkdir. Çünki 25-in üstünə 25 gəldi, 50-nin üstünə 25 gəldi, 75 eləyir. Deməli, 75% nə deməkmiş? 15 demək imiş. Bizə deyir ki, bu cür həll elə və tap. Gəlin tapaq. Deməli, onlar burada ədəd üçün çəkməyiblər. Amma biz əvvəlki səhifələrdə öyrənmişik ki, ədəd üçün də çəkmək olar. Çəkərək ədəd üçün də elə də edə bilərik. Fərqi yoxdur yəni. İkinci ilə davam edirik. Deməli, nə edirik? 40-ın 25%-ni tapmalıyıq. Yaxşı, 40-ın 25%-ni tapmaq üçün əvvəlcə mən fikirləşirəm ki, 100%-i 25%, 25%, 25%-lik hissələrə ayırmalıyam. Düzdür? Deməli, nə etməliyəm? 100%-i bölməliyəm 25-ə. Eləyəcək nə? 4. Yəni 4 dənə hissə olacaq. Hər hissə 25% olacaq. Yaxşı? Aha, gəlin çəkək. 4 dənə hissə olacaq. Hər hissədə 25% olacaq. Birinci hissə, ikinci hissə, üçüncü və dördüncü hissə. Deməli, 25%. Əslində, bunu belə də eləmək olar. Bir dəqiqə, kitabdakı kimi eləyək, belə eləməyək. Kitabda adi kəsrə çeviriblər, daha sonra eləyiblər. Mən də adi kəsrə çevirəm, birbaşa eləyəcəkdim, amma lazım deyil. Adi kəsrə çevirək, kitabdakı kimi eləyək. Gəlin, başladıq. Baxırıq ki, deyir, 40-ın 25%-ni tapın. Əvvəlcə biz 25%-i adi kəsrlə göstərək. Ümumiyyəcə, 25% nə deməkdir? 100%-ə 25 deməkdir. Düzdür? Bunu da hər iki tərəfidir, həm surəti, həm məxrəcə 25-ə ixtisar aparsam, 25-i 25-ə bölsəm 1 edəcək, 100-ü 25-ə bölsəm edəcək 4. Yəni, 25% 4-də 1 deməkdir. Deməli, biz faizi də ədəddə 4 bərabər hissəyə ayırmalıyıq. Görsün, məxrəc onu göstərir də 4 bərabər hissəyə ayır və 1 hissəsini tap deyir. Yaxşı, gəlin ayıraq. Bilirik ki, faiz nədir? 100%. 100%-i 4 bərabər hissəyə bölsək, eləyəcək nə? 25%. Deməli, mən başa düşdüm ki, 4 bərabər hissədən ibarət olacaq 100% və hər hissəyə 25% düşəcək. Gəlin çəkək. Hər hissə 25% düşdü. 25%, 25%, 25% və yenə 25%. Toplamda eləyir nə? 100%. Düzdür? Aha. Sonra
Neyirik? Ədədimiz nədir? 40. Deməli biz 100%-i 4 bərabər hissəyə böldük. Çünki məxrəz 4-dür də, 4-də 1-dir. Yəni 4 bərabər hissədən ibarət olmalıdır 100%. Böldük. Hər hissəyə 25% düşdü. İndi isə neyirik? 40-ı. Yəni ədədi 4 bərabər hissəyə böləcəyik ki, görək hər 25%-ə neçə düşəcək? Gəlin bölək. 40-ı bölürəm 4-ə edir 10. Deməli, hər hissəyə, hər 25%-ə 10 düşəcək. Buna da 10 düşəcək. Baxın, əslində belə çəkib yazmaq olar. Sizə göstərmək üçün eləyirəm. Baxın, hər hissəyə 10 düşəcək. Tapdıq da niyə? Hər hissəyə 10 düşdü, 10 düşdü, 10 düşdü, 10 düşdü. Hər 25%-ə 10 düşdü. 25%-ə 10 düşdü, 25%-ə 10 düşdü, 25%-ə 10 düşdü. Toplamda 40 düzdür. Aha. İndi bizə deyir ki, baxın, 4 bərabər hissəyə ayırdıq faizi də ədəddə. Bizə deyir ki, 4-də 1 hissəsini, yəni 4 bərabər hissəyə böl və 1 hissəsini tap. Düzdürmü? 1 hissəsi nəyə bərabərdir? Tez işarələyirəm. 1 hissəsi 10-a bərabərdir. Yazırıq 10. Bitdi. Deməli, 1 hissə 10-a bərabərdir. Yəni, bir dənə 25% 10-a bərabərdir. Tapdıq. Keçək növbətiyə. Yəni, bunu yaza da bilərsiniz və yaxud da ki, bu hissəni yazmarsınız. Baxın, bu ədəd hissəsini yazmarsınız. Şifahi eləyərsiniz. Amma ədəd hissəsini yazmaq yaxşıdır ki, gözümüzün qarşısında olacaq da. Şifahi eləyərsiniz. 40-ı 4-ə bölərsiniz. Eləyər 10. Başa düşürük ki, hər 25% 10 deməkdir. Və bir dənə 25% 10 olduğu üçün və biz bir hissəni tapdığımız üçün tez bir hissəni belə işarələyib. Bura 10 yaza bilərsiniz. Yəni, bir dənə 25% 10 deməkdir. Biz bir dənəsini tapdığımız üçün tez bir dənəsini işarələyib 10 yaza bilərsiniz. Yaxşı? Bu cür də yaza bilərsiniz. Fərqi yoxdur. Əsas odur, mahiyyəti başa düşün. İndi keçək, deməli, 3-ün 3-cüsünə. 3-ün 3-cüsü. Nə deyir bizə? Deyir ki, 300-ün 20%-ni tapın. Deməli, əvvəlcə 20%-i kəsrlə göstərək. 20% nə deməkdir? 100-də 20 deməkdir. Hər iki tərəfi surət və məxrəci 20-yə ixtisar aparsaq, 20-ni 20-yə bölsək 1 edəcək, 100-ü 20-yə bölsək edəcək 5. Deməli, oldu 5-də 1. Yaxşı. Deməli, biz faizi də ədəddə 5 bərabər hissəyə bölüb bir dənəsini tapmalıyıq. Yaxşı mı? Gəlib yazaq. 100%-i bölsək 5-ə eləyəcək 20%. Düzdür, deməli, hər 20%, hər 20%, 5 dənə 20% bizə lazımdır. Yazaq. 1, 2, 3, 4 və 5. Deməli, 5 dənə hissədir və hər hissəyə 20% düşür. 20%, 20%. Mən elə belə özüm üçün 5-ə bölmürəm. Məxrəc 5-dir, ona görə 5-ə bölürük. 100% ki, hər hissəyə 20% düşür. 5 hissədə, hər hissədə 20% olsa toplamda eləyəcək 100%. Deməli, 20%. 20%, bu da 20%. Toplamda elədi 100%, düzdür. Aha, bu bitdi. İndi, ədədimiz nədir? Ədədimiz 300-dür. Biz 300-ün 20%-ni tapırıq, düzdür mü? Deməli, 100-ü 100%-i böldük 5 hissəyə, elədi 20%, yəni hər hissəyə 20% düşür. Bəs 300-ü bölsək 5-ə nəsə düşəcək? Tez bölək. 300-ü də bölsək 5-ə, yəni 5 hissəyə ayırsaq, eləyəcək, deməli, 60. Deməli, hər 20%-ə 60 düşür. Gəlin yazaq. Hər 20%-ə 60 düşür. Hər 20%-ə 60 düşür. Yazaq. Hər 20%-ə 60 düşür, 60 düşür, 60 düşür, 60 düşür, 60 düşür. 5 dənə 60 da eləyir 300. Gördünüz mü? Aha, bunu yazdıq. İndi bizə nəyə soruşur? 5-də 1 hissəsini. Deməli, 1 hissəsini tapmalıyıq. 1 hissə nəyə bərabərdir? Yəni, bir dənə 20% nəyə bərabərdir? 60-a bərabərdir. Tez işarə eləyirik ki, bizə bu lazımdır. Belə. Qeyd edirik. Yaxşı. Bu da bizim üçüncü tapşırığın izahı oldu. Keçək sonuncu tapşırığa. Dördüncü tapşırıq nə istəyir bizdən? Deyir ki, iki hissədən ibarətdir. Aha, birinciyə baxırıq. Mağazada satılan 1250 cüt ayaqqabıdan 48%-i qadın, 28%-i kişi, qalanları isə uşaq ayaqqabısı idi. Hər növ ayaqqabıdan neçə cüt satıldı? Deməli, mağazada neçə ayaqqabı satılır? 1250 satılır. 1250 ayaqqabının 48%-i qadınındır, 28%-i kişiyə aiddir, qalanları isə uşaq ayaqqabısına aiddir. Biz birinci nəyi tapmalıyıq? Qadına nə qədərə aiddir? Yəni, 1250 cüt ayaqqabının 48%-i nə qədərdir? Bunu tapmalıyıq. Nə etməliyik? 1250-nin 48%-ini tapmalıyıq. Yəni, 1250-ni 100-ə bölüb
48'ə vurmalıyıq. Bu da bərabərdir 1250-ni 100-ə bölsək. Virgül sıfırların sayı qədər sola keçəcək. 2 dənə sıfır var. Virgül 2 addım sola keçəcək. 1, 2 olacaq burada düzdür. Və kəsirsənin sonundakı bu sıfır bizə lazım deyil deyib siləcək. Cavab olacaq 12,5. Yazaq 12,5. Vur 48. Bu da bərabər nə? Virgül nəzərə almadan vuracaq. Yəni 125-i 48-dir. Bəli. Aha. 125-i vuracaq 48-ə. Bir dəqiqə mən kalkulyatordan vururam. Tez olsun. Vuraq. Deməli 125-i vururuq 48-ə. 48%-dir. Bəli. Aha. 125-i vursaq 48-ə neçə eləyəcək? Gəlin baxaq. 125-i vursaq 48-ə eləyəcək. Deməli 3000, yox, 6000. Düz tapdıq da 12,5. 12,5-i virgül nəzərə almadan vururuq 125. 125-i də vururuq 48-ə. Eləyir 6000. Bəli. Yazaq bura 6000. Daha sonra baxırıq nəyə? Virgüldən sonra bir rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra bir rəqəm olmalıdır. Sayaq 1. Virgülümüzü yazdıq. Kəsirsənin sonundakı sıfır bizə lazım deyil deyib silirik. Oldu 600. Bu nəyə göstərdi? Bu, qadın ayaqqabılarının sayını göstərdi. Yazırıq qadın. Qad yazdığında biləcək ki, qadın deməkdir. Keçək növbətiyə. Deyir ki, 1250 cüt ayaqqabıdan 28%-i kişiyə aiddir. Deməli, biz nə etməliyik? 1250-nin 28%-ini tapmalıyıq ki, görək kişilər üçün olan ayaqqabıların sayı neçədir? 1250-nin 28%-ini tapmaq üçün 1250-ni 100-ə bölüb 28-ə vurmalıyıq. Deməli 28-ə vurmalıyıq. Aha. Bu da bərabərdir. 1250-ni 100-ə böldükdə artıq bilirik ki 12,5 eləyir. 12,5-də 28-ə vuraq. Virgül nəzərə almadan deməli vurmanı yerinə yetiririk. Yəni 125-i vururuq 28-ə. Elə də 3500. Yazırıq 3500. Sonra baxıram. Virgüldən sonra bir rəqəm var. Deməli tapdığım cavabda da virgüldən sonra bir rəqəm olmalıdır. Sayaq 1. Virgül yazdıq bura. Kəsirsənin sonundakı bu sıfır bizə lazım deyil deyib silirik. Cavab oldu 350. Bu nədir? Bu kişi ayaqqabılarının sayını göstərir. Kişi. Buraya yazaq kişi. Aha. İndi bizə deyir ki, qalanları uşaq ayaqqabısıdır. Biz artıq tapmışıq ki, 1250-nin 600-ü qadına aiddir, 350-si kişiyə aiddir və qalanları isə uşaq ayaqqabısına aiddir. Deməli, mən nə etməliyəm? 1250 cüt ayaqqabıdan qadın və kişilərin ayaqqabılarının sayını çıxmalıyam ki, geridə qalan uşaq ayaqqabılarının sayını tapa bilim. Deməli, mən nə etməliyəm? 1250-dən çıxmalıyam nə? Qadın və kişi ayaqqabılarının sayını. Yəni, bunların cəmini 600-lə 350-nin cəmini çıxaq. Bu da bərabərdir. Aha. Nə edəcəyik? Bir-bir yazacaq. Bərabəri buradan qoyaq. 1250 çıx, 600 ilə 350-ni toplasaq, eləyəcək 950. Daha sonra nə edəcəyik? 1250-dən çıxacaq 950-ni. Bu da eləyəcək nə? Deməli, eləyəcək 300. Deməli, geridə qalan ayaqqabıların sayı 300-dür. Yəni ki, uşaq ayaqqabılarının sayı 300-ə bərabərdir. Hər növ ayaqqabıdan bu qədərdir. 600, 350 və 300. Bunu bitirdik. Keçirik növbətiyə, yəni ikinci tapşırığa. Biz uşaq ayaqqabılarının sayını başqa cür də tapa bilərdik burada. Deməli, nə cür tapa bilərdik? Baxın, yəni bu üsulu yadınızda saxlayın, bu daha rahat üsuldur. Amma başqa cür də tapa bilərik. Deməli, qadınların ayaqqabılarının deməli nə qədərdir? 48%. Yəni 1250 cüt ayaqqabının 48%-i qadına aiddir, 28%-i isə kişiyə aiddir. Düzdür? Ümumilikdə neçə faizi qadın və kişiyə aiddir? Bunu taparam. Yəni 48 ilə 28-i toplayaram. Edər 76%. Düzdürmü? Deməli 100%-dən 76%-i qadın və kişiyə aid, yəni ikisinə bir yerdə aid, düzdür. Bəs 100%-dən neçə faizi uşağa aiddir? Bunun üçün nə edirik? 100%-dən çıxarıq 76-nı, edər
24 faizi. Deməli 24 faiz neymiş? 24 faiz uşaqlara aid imiş. Deməli mən 1250'nin 24 faizini tapsam, uşaq ayakkabısının sayını taparam. 1250'nin de 24 faizini tapsaq, 1250'nin 100'e bölərək eləyən 12.5. Daha sonra 12.5'i de 24'e vurarıq, eləyən 300. Deməli uşaq ayakkabılarının sayı 300'e bərabər. Yəni bu üsuldan istifadə edib tapmaq mümkündür. Və yaxud da ki bu üsuldan bu üsul təbii ki daha rahatdır. Davam edək. Baxırıq ikinciyə. İkinciyə baxmamışdan əvvəl lövhəni silirəm. Dördüncü çalışmanın ikincisinə baxırıq. Deyir ki, mağazada 120 cüt uşaq, 84 cüt qadın ayaqqabısı var idi. Uşaq və qadın ayaqqabılarının 25%-i bir həftə ərzində satıldı. Uşaq ayaqqabıları qadın ayaqqabılarına neçə cüt çox satıldı. Deməli, bir həftə ərzində uşaq və qadın ayaqqabılarının 25%-i satılıb. Mən başa düşməliyəm ki, uşaq ayaqqabıları neçə dənədir? 120-dir, düzdür? 120 cütdür. Və bunun 25%-i bir həftədə satılıb. Nə qədər satılıb? Birinci bunu taparam. 120-nin 25%-ini taparam. 120-nin 25%-ini tapmaq üçün 120-ni 100-ə bölüb 25-ə vuraram. 120-ni 100-ə böldükdə edəcək 12 tam. Üzr istəyirəm daha doğrusu. Deməli 120-ni 100-ə böldükdə edəcək 1.2 vur 25. 1.2-ni də 25-ə vursaq, virgül nəzərə almadan vuracaq, 12-ni 25-ə vuracaq, eləyəcək 300. Virgüldən sonra bir rəqəm olduğu üçün tapdığım cavabda da virgüldən sonra bir rəqəm olmalı. Sayıram 1, virgülümü yazdım. Kəsilsənin sondakı 0 bizə lazım deyil deyib silirik. 30 elədi. Deməli, başa düşdüm ki, 120 cüt uşaq ayaqqabısının 25%-i satılıb, yəni 30-u satılıb. Yəni 30 cütü satılıb. Bu aydındır. Keçək növbətiyə. Deyir ki, 84 cüt qadın ayaqqabısı var idi. 84 cüt qadın ayaqqabısı var idi. Və bir həftə ərzində 84-ün 25%-i satılıb. Nə qədər satılıb? Bunu tapmaq üçün nə etməliyik? 84-ün 25%-ini tapmalıyıq. 84-ün 25%-ini tapmaq üçün 84-ü 100-ə bölüb 25-ə vurmalıyıq. 84-ü 100-ə böldükdə eləyir 0.84 vur 25. Virgül nəzərə almadan vurmanı yerinə yetirək. 84-ü 25-ə vuraq. Eləyəcək 2100. Virgüldən sonra 2 rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra 2 rəqəm olmalı. Sayaq 1, 2, virgülü yazdıq. Kəsirsənin sonundakı sıfırlar bizə lazım deyil deyib silirik. Deməli, bir həftə ərzində 21 qadın ayaqqabısı satılıb. Yəni, 21 cüt qadın ayaqqabısı satılıb. 30 cüt uşaq ayaqqabısı satılıb. Bizə deyir ki, uşaq ayaqqabıları qadın ayaqqabılarından neçə cüt çox satılıb? Bunu tapmaq üçün neyəyək? Uşaq ayaqqabılarından sayına, yəni satılanların, satılan uşaq ayaqqabılarının sayından çıxaram satılan qadın ayaqqabılarının sayını. Bu da eləyər nə? 9. Deməli 9 cüt çox satılıb. Bununla da səhifə 143-ün izahı bitdi. Ümid edirəm ki, hər bir tapşırıq sizə aydın oldu. Növbəti səhifələrin izahında, növbəti tapşırıqların izahında görüşərik. Hələlik.